Rusiyanın Novosibirsk şəhərinin sakini Mikhail Raduga drel vasitəsilə öz beynini deşib. O ümid edib ki, bu ona yuxularını idarə eləməyə kömək eləyəcək. 40 yaşlı Mikhail Raduga öz üzərində trepanasiya, yəni cərrahi müdaxilə ilə kəllə sümüyünün deşilməsi əməliyyatını həyata keçirib. Qeyd edək ki, o YouTube'da saatlarla neyrocərrahların videolarına baxıb və sözü gedən əməliyyatın 5 qoyun üzərində sınaqdan keçirildiyini öyrənib. Daha sonra Rusiya sakini drel vasitəsilə beynində deşik açıb və həmin nahiyənin içərisinə elektrodlarla birgə çip yerləşdirib. Əməliyyat zamanı cərrahi təcrübəsi olmadığı üçün o 1 litrə yaxın qan itirib, lakin möcüzəvi şəkildə sağ qalıb. Qeyd edək ki, Mikhail Raduga bu əməlinə görə mütəxəssislər tərəfindən kəskin şəkildə tənqid olunub. Belə ki, Oxford Universitetinin məsləhətçi neyrocərrahı Alex Green bildirib ki, Mikhail asanlıqla ölə və ya insult keçirə bilərdi. Hazırda isə o, epilepsiyanın yaranma riski ilə üz-üzədir. Onu da qeyd edək ki, Mikhailin bu qədər işgəncədən sonra yuxularını idarə etməyi öyrənib-öyrənmədiyi bəlli deyil.